Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Kanal 13-ə müsahibə verən İsfəndiyar Vahabzadə Qafan-Yerevan yolunda Azərbaycan tərəfindən xoş gəlmisiniz plakatının yerləşdirilməsinə etiraz edib. 3000-dən çox şəhidi olan ölkənin heç nə olmamış kimi düşmənə xoş gəlmisən deməyi milləti ələ salmaqdır. Ermənilər də haqlı olaraq plakatı vurub aşırdı. Yəni, bu demək idi ki, biz xoş gəlməyəcəyik, əldə silahla geri dönüş edəcəyik deyə Vahabzadə məsələyə sərt şəkildə nasibətini bildirib. Qafan-Yerevan yolunu birləşdirən, deməli, həmən 21 kilometri bizim ərazimizdədir. Və həmən o Qafan-Yerevan yolunu, deməli, hansı ki birləşdirir, ora biz bir plakat yazıb asmışıq ki, xoş gəlmişsiniz. Tutamışıq ermənilər tərəfə. Yenidim, Qafan-Yerevan yolunu birləşdirən, həmən. Demişik ki, xoş gəlmişsiniz, plakat vurmuşuq. Yəni, buyurub gələ bilərsiniz, bu qədər milləti aşağı eləməzlər. Bilirsiniz, mənim 3000-dən artıq şəhid vermişəm. Onların hələ qəbri soyulmuyub. Mən büyüyün, deyirəm, xoş gəlmişsiniz. Qucaq açıram onlara mən. Erməni də yaxşı elədi. Vurdu, dağıtı, sındırdı. Pulyotla vurdu ki, mənə silahla gələcəyəm bu əraziyə. Biz bunu yazıb qoymuşuq, plakatı qoymuşuq. Vəkillər kollegiyasının üzvü Elçin Sadıqov hüquq mühafizə orqanlarının rəhbərlərinə müraciət edərək, bugün məhkəmədə hazırda həbsdə olan general-leytenant Rövşən Əkbərovun oğlunun ona hücum etdiyini bildirib. Bu barədə Sadıqov açıqlamasında deyib. O, qeyd edib ki, general Rövşən Əkbərovun təqsirləndirildiyi cinayət üzrə öldürülmüş Əliyev Elçin Fəday oğlunun hüquqi varisi Əliyev Fədayın hüquqlarını müdafiə edir. Məhkəmə prosesində Rövşən Əkbərovun əməlini ifşa olunması üçün fəaliyyət göstərdiyimə görə Məhkəmə iclasından çıxarkən Bakı Hərbi Məhkəməsinin 2-ci mərtəbəsində pilləkənlərin qarşısında Rövşən Əkbərovun oğlu mənə hücum edib. Onun qarşısını digər şəxslər alıb. Bununla bağlı məhkəmənin kamera yazısından başqa məndə sübut var deyə Elçin Sadıqov əlavə edib. Nəhayət, 2 ay bundan öncə elanı verilən qərar bugün qüvvəyə mindi. Beləliklə, yaşı 18-dən yuxarı olan hər bir vətəndaş iri ticarət məkanlarına, restoranlara, universitetlərə və kafelərə vaksin vəsiqəsi olmadan daxil ola bilməyəcək. Ancaq bu qərar insanlar arasında çaxnaşma yaratdı. Çünki əvvəl dedilər ki, ikinci dozanda vurdurmaq lazımdır. Sonradan qərarlarını dəyişib, necə deyərlər, insafa gəlib dedilər ki, yox, oktyabrın 1-nə qədər birinci dozanı vurduran şəxslər kafe və restoranlardan istifadə edə biləcəklər. Bu, qaranlıq məqamlara bugün briefingdə çıxış edən Şahmar Mövsümov aydınlıq gətirərək bildirdi ki, oktyabrın 1-nə də 2 dozadan birini qəbul etmiş şəxslər COVID-19 pasportunu təqdim etməklə ictimai yaşa obyektlərinə daxil ola biləcəklər. Oktyabrın 1-dən etibarən isə yalnız hər iki vaksin dozasını qəbul etmiş şəxslər iri ticarət mərkəzlərinin, mehmanxanaların, kafelərin, restoranların və digər ictimai yaşa obyektlərinin xidmətlərindən yararlanacaq. Açıq havada fəaliyyət göstərən restoran və kafelərə giriş üçün vətəndaşlardan COVID pasportu və ya immunitet sertifikatı tələb edilmir. İctimai nəqliyyatda isə COVID-19 pasportu ilə bağlı hansısa məhdudiyyət yoxdur. Sərnişinlərdən yalnız tibbi maskadan istifadə etmələri tələb olunur. Beləliklə, gördüyünüz kimi, vaksin bizdə könüllüdür. Daha doğrusu, könüllü olmaq məcburidir. Avqustun 30-una keçən gecə Bakının Xocalı prospektində yerləşən yaşı obyektinin mühafizəçisi Orxan Şahbazovun 1981-ci il təvəllüdlü Vüqar Mustafayev öldürməsi hadisəsi ilə bağlı bəzi məqamlar üzə çıxıb. Hadisə yaşı obyektində yerə görə yaranmış mübahisə zəminində baş verib. Belə ki, gecə saatlarında dostları ilə kluba gələn Vüqar Mustafayev onun istədiyi yerin başqa müştəriyə verilməsinə görə narazılıq edib. Narazılıq daha sonra mübahisəyə çevrilib və mühafizəçi Orxan Şahbazov ora yaxınlaşıb. Bu zaman münaqişə baş verib və Mustafayev onu kənara dartan mühafizəçiyə zərbələr indirib. Şahbazov da onu vurub və zərbənin gücündən Mustafayev yıxılıb. Hadisə yerində olan şəxslər əvvəlcə Vüqarın ciddi xəsarət almadığını düşünüb, lakin qısa vaxt sonra onun vəziyyətinin ağır olduğu və başından ağır zədə aldığı məlum olub. O, dərhal xəstəxanaya çatdırılıb. Burada Mustafayevin baş beyninin zədələndiyi məlum olub. Tibbi müdaxiləyə baxmayaraq dünən səhər saat 8 radələrində o xəstəxanada həyatını itirib. Qeyd edək ki,
həyatını itirən şəxs Təhsil Nazirliyində 21 il Ali və Orta İxtisas Təhsil İdarəsinin rəisi, daha sonra isə Elm, Ali və Orta İxtisas Təhsil Şöbəsinin müdür muavini işləyən İlham Mustafayevin oğludur. Vüqar Mustafayevin atasının biznesini idarə etdiyi bildirilir. Hazırda Orxan Şahbazov saxlanılıb, faktla bağlı cinayət işi açılıb və araşdırmalar davam etdirilir. Artıq dilənçi deyilik. İndi bizim PUA'larımız, SİHA və AKINÇILARımız var. İndi hamı bunu bizdən istəyir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Pulla bizə verilməyən məhsulların terror təşkilatlarına pulsuz verildiyini gördük. Bu, mübarək ordunu dağıtmaq və çürütmək üçün çox səy göstərildi və oyunlar təşkil edildi. Ölkəmizin birliyinə 7-8 ildir hücum edilməsinin səbəbi Türkiyəni yenidən oyundan kənarlaşdırmaqdır. Ordunu tarixi missiyasından yayındırmaq üçün oyunçular təşkil edildi. Bu millətin müstəqilliyinə və gələcəyinə əl uzatmaq heç kimin həddinə deyil, deyə Erdoğan qeyd edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 2-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-26, gündüz 31-35 dərəcə isti. Bakıda gecə 23-25, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civəstonundan 749 mm civəstonuna inəcək. Nisbi rütubət gecə 60-70, gündüz 45-50% olacaq. Abşeron çimərliklərində cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27, cənub çimərliklərində isə 27-28 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 22-27 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.